100 gram mercidə 100 gram ətdə olan qədər protein var. Lakin ətlə müqayisə etdikdə mercid daha faydalıdır. Çünki tərkibində heyvan mənşəli yağlar yoxdur. Ona görə də mercid heyvan yağlarından qaçmaq üçün ən əlverişli qida növüdür. Mərci də yaşıl çay kimi antioksidantla zəngindir. Bu antioksidantların səviyyəsi mərcini isladıb bişirən zaman daha yüksək olur. Tədqiqatların nəticəsi onu göstərir ki, antioksidantlar xolesterinlə mübarizə aparır. Mərci ürəyinizə də xidmət edir. Ürəyinizin sağlam olmasını istəyirsinizsə, mərci yiyin. Mərcinin tərkibində B vitamini ailəsinin hamısı var. Bu vitamin stres əleyhinədir. Ona görə də əgər stresiniz çoxdursa, tez-tez əsəbləşirsinizsə, bu dənli bitkidən çox istifadə edin. 100 qram mərcidə 3 mg dəmir var. Xüsusilə də qan azlığından əziyyət çəkən qadınlar üçün bu bitki çox faydalıdır. Lakin mərcinin tərkibində olan dəmir bitki mənşəli olduğu üçün heyvan mənşəli olan dəmirdən daha az cəzb olunur. Ona görə də dəmirin cəzb olunması üçün C vitamini qəbul edin. Mərci də başqa dənli bitkilər kimi mədədə geç həzm olunduğuna görə insana uzun müddət toxluq hissi verir. Arıqlamaq istəyənlər üçün bu qida çox faydalıdır. Bəs qırmızı və yaşıl mərci arasındakı fərq nədir? Hansı daha faydalıdır? Əsas fərqlər görünüşü və həzm dərəcəsidir. Məsələn, qırmızı mərcidən püre və şorbalarda istifadə etmək daha yaxşıdır. Yaşıl isə salat üçün daha uyğundur. Yaşıl mərci bağırsaq hərəkətliyini yaxşılaşdırır. Mədə bağırsaq traktının işini sürətləndirir. Eyni zamanda daha zəngin bir dadı var. Hepatit, revmatizm, mədə xorası, hipertansiyon qadınlara sağlamlıq problemləri üçün göstərilir. Qırmızı mərcidə isə digər növlərə nisbətən daha çox dəmir var. Bu qan damarlarının işinə kömək edir, həmçinin qan meydana gəlməsini yaxşılaşdırır. Lakin hər iki növ protein miqdarında eləcə də insan sağlamlığı üçün lazım olan vitamin baxımından bir-birindən aşağı deyil. Buna görə də onlardan birini seçmək yalnız əks göstərişlərə, dad üstünlüklərinə və ya müəyyən bir çeşidin istifadə olunduğu xüsusi yeməyə əsaslanmalıdır. Lakin videonun əvvəlində də dediyimiz kimi, bu bitkidən çox istifadə etmək olmaz. Çünki bu dənli bitki suda həll olmadığı üçün həzmi çətin olur. Bağırsaqlarınızı təhrik edə bilər. Podaqrası və sidik turşusu yüksək olanlar, sidikdə zülal tərkibi çox olanlara mərci yemək qətiyyən olmaz. Onun tərkibindəki maddələr bu xəstəlikləri ağırlaşdırır. Sonda isə mütəxəssislər ən ideal şorba olan mərci supunu həftədə 3 dəfədən artıq yeməməyi tövsiyə edir.